Məhəmməd xan deyirəm, necə tək gəlmisən? Bəs Cahangirin atasına üç gəlməyib. Əslini nə qədər dedim, gəlmədi. Atamın yanından ayrılmadı. Canım qaynatam deyir, başına dolan. Mamata isən, Jalət tez təzəli durursan mamamın çayını da təzəliysən, bizim dahamıza təzə çay versən. Tez ol, tez, hərəkət elə. Başın gedib, hə? Xəstəsən sən. Tez dur ayağa, mənə də çayımı təzələ mamağındır. Dur. Şey, nə?